Hər bir məktəblinin çantası onun ümumi çəkisinin 10-15%-dən çox olmamalıdır. Nazirin son fikri ki, nazirlik çantaların ağır olmasına görə cavabdehlik daşımır, bu nazirin birbaşa məsuliyyətdən yayınmasıdır. Bu gün ümumi təhsil məktəblərində şagirdlərin, xüsusilə də daha çox məktəbə dərslik gətirən ibtidai sinif şagirdlərinin çantası onların ümumi çəkisinin 30, bəzən 40%-ni gətirib çıxarır ki, bu da uşaqlarda skalyoz xəstəliyinin yaranması üçün əsas səbəbdir. Bu gün məktəblərdə dərsliklərdən başqa eyni zamanda iş dəftərləri, əlavə dəftərlər, əlavə vəsaitlər olmadan dərslik materiallarını mənimsəmək mümkün deyil. Bunun əsas səbəbi bir, dərsliklərin dilinin həddindən artıq ağır olması, iki, nazirliyin özünün dərslikdən əlavə olaraq əlavə materiallar, çalışmalar toplularının olmaması və nəticədə məktəblərdə isə xaotik şəkildə hansı məktəb, hansı müəllim, hansı əlavə vəsaiti istəyirsə, bunu valideynlərə aldırmasıdır. Nəticə etibarı ilə məktəbli çantalarının çəkisi normadan ən azı 2 dəfə çox artır. Bu da təbii ki, onlarda dediyimiz kimi skalyoz xəstəliyinin yaranmasına səbəb olur. Və bundan başqa xüsusilə yuxarı siniflərdə isə məktəblərin məktəbə çantasız getməsinə gəlib nəticələnir və düşünürəm ki, bu məsələdə nazir bir daha məsuliyyəti çiynindən atmaq kimi əvvəlki siyasətini yürütməklə məşğuldur. Nazirin fikrində ki, hansı ki, kənar əşyalar qoyulur, bu tam absurddur. Kənar əşyalar deyərkən nəyi nəzərdə tutur? Deyər ki, valideynin övladı üçün qoyduğu yeməyin və yaxud da suyun çəkisi nə qədərdir? Və yaxud da kənar əşyalar deyəndə konkret nəyi nəzərdə tutur? Buna da bir aydınlıq gətirmək lazım idi.